Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Nəzarəti Xidmətinin əməkdaşları tərəfindən aşkarlanan mənşəyi məlum olmayan 5 ton ət bugün Sumqayıt şəhər məişət tullantıları poligonunda zərərsizləşdirilərək bastırılıb. Dövlət Baytarlıq Xidmətinin əməkdaşları tərəfindən aşkarlanan mənşəyi bilinməyən, üzərində heç bir sənədə olmayan 25 tona yaxın ətin hardasa 5 tona yaxını hal-hazırda məhv edilmək üzrədir. Deməli, həmin ətlərdən alınan ümumi müayinənin nəticəsi olaraq müxtəlif cür bakterioloji viruslar aşkarlanıb. Məsələ burasındadır ki, həmin ətləri heç heyvana da vermək olmaz. Paytaxta satış üçün gətirilərkən Ələt-Bakı avtomobil magistralının Qaradağ rayonu ərazisində saxlanılan 5 tona yaxın mənşəyə məlum olmayan qida üçün yaradığı şübhə doğuran heyvan cəmdəkləri bugün zərərsizləşdirilərək torpağa bastırıldı. Müəyyən olundu ki, demək həmin cəmdək nümunələrin əksəriyyəti ölmüş və aqoni olunmuş heyvanların ətləridir. Yəni, murdar olmuş və aqoni olmuş heyvanların başı kəsildikdən sonra həmin cəmdəklər toplanmışdır. Ona görə də müayinə zamanı müəyyən olundu ki, demək bu salmonella törəcilərinin olması və digər bakterioloji çirklənmə həddindən artıq çox olması onu göstərdi ki, demək həm insan qidası üçün, həm də heyvan qidası üçün yararsız oldu. Bərdə rayonunda da aşkarlanan heyvan cəmdəklərinə baş keçirilərkən onların mənşəyinin məlum olmadığı, standartlara cavab vermədiyi bilinib. Nəticədə yoxlanılan nümunələrin keyfiyyətsiz, əksəriyyətin ölmüş və aqoniya vəziyyətinə kəsilən heyvanların əti olduğu müəyyən edilib. Beləliklə, Bərdədə aşkarlanan 20 ton ət də məhv ediləcək. Orxan Rasiboğlu, Fərman Salahov, Cağçı.